Əjdər bəy, İranın məsələyə nə qədər bağlı olduğunu əlavə, yəni mən düşünürəm, şərh etməyə ehtiyac yoxdur. Nə yazır İran mediası bugün baş verən proseslər haqqında? Yəni qabaqdığı mövzu əsasən nədir? İki həftə bundan öncə Haniyə İran adına yerdə idi. Demək ki, elə Xamenei ilə də öpüş görüşdə idilər, saqqal-saqqala sürtsünlər və neçə il bundan öncə Haniyə bir dəfə birisi ilə gələndə Misirdən bunların çantaları asanda bir 40 milyon dolar gətirirdilər. Sonra o zaman bu cinayətkar Qasim Süleymani, o zaman dedilər ki, bunlar danışdılar ki, Qasim deyir ki, bir yaz da aparında, deyiblər çantalarda yer yoxdur axı. Yəni, indiyə kimində Xamenei də dünəndir ki, danışığında, hər danışığında deyir ki, əcəb eləyiblər əllərinə qurban. Hə, biz amma yoxuq. Amma gördük niyə o tərəfdən sonra gəmi gəlib dayanıb ora, Amerikanın gəmisi gəlib dayanıb ora və İsrail də savaş elan eləyib. Hətta demək ki, o keçən ayların içində İsraildəki qatışıqlıq indi o milli dövlətin qurulmasında, savaş dönəmin dövlətin qurulmasında razılığa gəliblər və qara hərəkatı da Blinken dünən gəldi demək ki, İsrailə və bu qara hərəkatı da nə olmuş olsa gedəcək, İsrail bundan keçməyəcək, yəni birdən-birə yüzlərcə uşağın başını kəsməsin. Bir zaman vardı biz gənclikdə Naif Uvatmadi, başına nə deyirsiniz, adı nə idi o adamın, Əhməd Cebrili deyir ondan sonra, Yasir Ərəfat o zaman şaha qarşı elə bilirdi ki, bunlar da irticiya qarşı idilər. Elə deyil, bu günləri siz Azərbaycan bayrağını tapşırırsınız o yandaşlarınıza, Türkiyə bayrağı ilə bir yerdə yandırtırırsınız. Böyücüz yoxdur çıxadiyyə ki, Azərbaycan özü. Azərbaycan dövləti, milli mənafiyimiz hər də icab eləsə o dövlət ilə danışar. Nə oldu bə? Əmarat ilə, Qatar ilə, İsrail ilə demək ki, əlaqələri var. Səudiyyə Ərəbistan ilə bu İbrahim nə deyilsə barışığı gedir, Misir ilə əlaqəsi, Yordaniya ilə əlaqəsi. Bə niyə gedir bunların bayraqları yandırmırsınız? Və niyə Azərbaycan bayrağı yandırırsa, Tehran rejimi bir də məliyyələr, Tehranın mərkəzindəki növbəti növbədə İsraildən sonra Azərbaycandır. Hələ görün İsrailə demək ki, qalib gələcəksinizmi? Zarafatdır bu, fil ilə fincanın oynamasıdır. Bunlara fitva verənləri, o indi görün, baxın Qazada, bəlsə o cocuqların cavabını onlar versinlər də, neyinəyəcəkdir? 5-6 dənə raket ilə, ay 5000-in atdıq, rəisi çıxıb dünənlər deyir ki, minə yetirdik kimi deyir, İsraildə ölənlərin deyir, minə yetirir, minə yetirərsən 10000 eləyərlər. Belə gedəcək ki, heç birinizi istat eləyə bilməcəksiniz. Cəsarətiniz varsa 4 dənə göndərində bir şey ora. Elə bilirsiniz, gizli-gizli doldurdunuz ora. Bunu büyün demirlər, xanım. Keçən illər isə dedilər ki, 10 min dənə, 100 min dənə demək ki, raketimiz var Livanda. Nəmlisə, açıq deyirdilər Tehran mediası və büyün də hər yanda şirini paylayırlar, bayram tutublar. Və hamısı da belə deyirlər, küllü Tehran mətbuatı hamısı da deyirlər. Növbədə Azərbaycan deyir. Azərbaycana nə edəcəksiniz? Azərbaycana nə edəcəksiniz? Raket atacaqsınız deyildi də, bir il bundan ordu gətirmişdiniz, o bağırı deyirdi ki, 400 dənə füzəni birdən-birə Bakıya vızıldadacağı. Elə ediniz, nədir? Eləyə də bilməzsiniz. Məsələ budur ki, özünüz dağılmaq ərəfəsindəsiniz. Hamas və yaxud demək ki, Qazda qurban gedibdir, quzu qurbanlığıdır, onu qurban veriblər. Heçdən isə başqa işlər gedir, başqa söhbətlər gedir, bəzi yerlərdən fikri caydıra bilirlər. İran, Tehran rejimi istəyir ki, daxildə gedən durum, Tehran rejimi sap üstə yeriyir. Daxildə gedən durum başqa yerə də darışdırır. Amma bu dənə haiküydən sonra başqa bir şeyləri yoxdur. Qazda məsələsinə gəldiksə, keçdi biz türk olaraq Mustafa Kemala baxırıq. Deyir ki, biz bu yaxın doğuyu nə deyirsə bataqlığından çıxayın. Biz bu günləri durub deyəcəyik, türk bir ayından Türkiyə Cumhuriyyətini hədələyirlər hamısı. Və bir yandan, ay İslam dövləti, sən Türkiyə Cumhuriyyət dövləti yardıma gəl. Necə gəlsin, niyə gəlsin yardıma? Və nə oldu siz Türkiyəyə qarşı, hamı oradan buradan demək ki, dil atanda heç birisi tapılmırdınız. Sən gedirsən demək ki, işğalçılarının, erməninin bayrağını qaldırırsan, Yasir Ərəfət deyərəm, indi o adam istəmir, efirdə işləsin. Sən kim idisin, durasan deyəsən ki, erməni üç dənizin arasında, mən hamısını onu eşitmişəm, o bax, bir iddiyədə deyəndə çıxışlarda deyək, haradan bunu deyirsən? Əbu Məzən ki, indi nə deyirsə, Mahmud Abbas eləyib adım, bir zaman partizolanda Əbu Məzən idi. İranda da hamı bunları əzbər bildi biz bir zamanlar. Əbu Məzən çıxır deyir ki, böyük Ermənistan arzısı ilə, dəfələrlə deyib. Və 10 metrlərlə, kilometrlərlə də həm Hizbullah, həm bunlar, həm İslam-ı Cəhad, o demək ki, erməninin o bayrağını açıblar. Yəni, bu, onlara atılan böhtan deyil. Yeniyyət ki, və biz də demişik ki, çünki cavanlıqda bunlar partizan idilər və biz də elə bilirdik, şaha qarşı idilər dəstəyində deyək ki, əvə Allah bilirsən, burada nə din bağlı, nə bilən, hər kəsin öz dövlət mənafiyi var, milli mənafiyi var, biz də türk olaraq öz milli mənafiyimiz var. Əcdər bəy, bir məsələ burada dəqiqləşdirək, baxın, İran təbliğatı belədir ki,
Mahmud Abbas'ın dilinden səslənən o ifadələr hamısı saxtalaşdırılıb. Saxtalaşdırılıb. Heç biri də deyir. Ya herkes onu deyir yalan. Lənətullah aləl Qazibəy. Allah yalancıya lənət eləsin. Min təsbih lənət. Yalan deyirlər. Hələ o zaman bu fırtanalar yox diyorlar deyib. Mənim də işim budur, gecə gündüz onlara baxıb qulaq asmaq. Yasir Ərəfatı bəziləri indi tanıyır. Ey Yasir Ərəfatı mən elə yalan olmasın bir 40 il 45 il bundan qabaq tanıyıram. Nə deyirsən? Hamısını, hamısını onlar o zaman İran adlanan yerdə favorit edirlər. Və sonra nə elədi Yasir Ərəfat? Atlandı gəldi Xumeyni ilə oradan öpüşdü, biraz pulun aldı filan elədi və bütün o Filistin dəstələri cinayətkarlar qatıldı bunlara İran adlanan yerdə gedən işgəncələrə. Keçən illərin içində İran adlanan yer qatışanda bilirsiniz kimləri gətirdilər? Hətta Təbrizin yaxınına da hədələdilər. Həşadır Şəbini gətirdilər, çeşitli terroristləri gətirdilər, amma Hizbullahdan gətirdilər. Ona görə bugünləri Şeyx Nəsrullah, mən ona Şeyx Nəsrullah deyirəm, çıxır Lobnandan Azərbaycanı hədələyir, mənim dövlətimi hədələyir. Necə sən durasan Azərbaycan dövləti nədir? Bu sənə nə düşüb burada? Azərbaycan hələ haradadır? Azərbaycan harada mövqeyi qoyub ki, açıqcasına biz filanı? Azərbaycan bir dənə demək ki, ortaq mövqeyi tutub o da normaldir. Amma oradan çıxıb adam demək ki, üç gün bundan qabaqdır. Fırtana başlayanda başlayıb ki, Azərbaycanı hədələyir. Yəni bunların hamısını biz izləyirik və Tehran rejimi də istəyir ki, buradan bir xal qazana. Ona görə də bizim bugünləri açıq və yaxud da İsa bəy də söylədi. Hər kəs öz mənafeyini ölçüb biçir. Biz də milli dövlət mənafeyimiz, milli mənafeyimiz nə icab edirsə, bu da nə dinə məzhəbə bağlayıb. Harada siz əgər din məzhəbdən danışırsınız, bəniyə demək ki, bir-birinizi qırırsınız. Bəniyə demək ki, o Fələstində, demək ki, bu Mahmud Abbas gilindən o Hamas rəhm eləmədilər, bir-birini qırdılar, tökdülər. Və bu günlərdə qırıb tökürsünüz. İndi nə edəcək? Azərbaycan çıxıb deyəcək ki, biz filan filankəsin kənarıdır. Elə də demir ki, biz də əcəb eləmişik. Pulumuzu vermişik, İsraildən silah almışıq. İran adlanan yerdən də prezident deydi almışıq. Rusiyadan da almışıq. Yaramaz çıxdılar, eləmədi. Pul verib alır, neftimizi verir. Siz nefti itə də satırsınız, hər yerdə satırsınız altanatdan, Amerikaya da satırsınız. Amma Azərbaycan satmayacaq, oturacaq, millət acından qırılanda ondan sən də oturacaqsan filan. Ya hansı zamanda bir çürük kartof, martof da göndəririz, qoyuruz burada sərgiyə, oradan da bu cinayət çağırırız, Azərbaycan 5-6 aidiyə yığışdırır. Terror cinayət gəlib bizim boğazımıza zaq yetişib. İrtica və mühümasırıb, din adından Azərbaycanda hər yanda şəbəkələniblər. Çıxın bir başını gəlsin, indi susublar. Ona görə də bunlar o fürsəti gözləyirlər. Amma orada bir nailiyyət qazanmayacaqlar. Niyə? Çünki niyə? Bəzi yerlərə əyaq basıblar ki, orada ki, indi İsrailin təhlükəsiz qüvvələri Şəmbətdir, Musaddir filan filan, yuxu deymiş filan. Yox, elə onu keçərmişlər. Sovetin Sovet vaxtında Almaniyadan o adam mindi, təyyarə uçağı aşağıdan gəldi, Kremlinə düşdü. O boyda Sovet. Mən də mindim bir dənə Samosvala 84-cü ildə. Getdim Sovetin sərhəddini vurdum, Samosvalın arxasını qaytardım, dalıb, söhdüm, çəkdim, getdim o taya. O, Sovet, mən deyim, bu Sovetin hanı bəs, silahlar yanacaqmış, gövlər işıqları, hamısı. Bugün də İsraildə də keçə bilərdilər, gəlişmiş texnika ilə, amma pulu kim verib? Tehran rejimi verib. Düyməyə kim basıb? Tehran rejimi dedi. Bir həftədən qabaq getmişdi, ora görüşüblər, bir ildən qabaq o Quduz, o Qasım Süleymani cinayətkar, bunlar hazırlıq görmüşlər, parta-parta Xamenei də deydi. İran rejimi bir durumdadır ki, Biden də onların başına o nə deyirsə qüsurzadı əndirə bilməz. Çalışdılar son zamanlar Amerika, bu gündə canları camtaydadır. Nəyə verirdin o 7 milyard doları ondan Cənubi Koreyadan demək ki, Ommanın əli ilə? Nəyə pulu bunlara verirsən? Hələ görmürsən küçələrdə çocuqların qanı yaxır, qızların qanı yaxır. Deyir ki, keçən həftə içində metronun içində vurdular, məsələn o qızı başına nə günə zarar, indi qoymurlar kimsə görə başına nə gəlib, biri deyir ölübdir, bir insan qatilidir, bəbək qatilidir, durub deyir ki, bir dənə İslam cümhuriyyəti yaradacaq ki, Sovet nə yaratmışdır ki, dünyada dedi, birinci Sovet yaradıyor, belə-belə, sınıflər itdi filan. Ta sən gələsən İslam dünyasına, sən kimsən, özün də gətiriləndə Xamenei dedi. O, dedi, pis sözlə işlədi, dedi, vay o İslam dünyasının halına ki, məni kimin bilənə, özü bilirdi nə cür cinayətkardır, özü bilirdi ki, nə terörist o adam. Ona görə də bu günləri bizi burada xanım, məsələ budur, biz heyfsilənirik. Deyir ki, niyə çocukları öldürürlər, niyə qadını? O qadınlar orada oynayırdılar. Orada demək ki, bir bayram tutmuşlar, dünyadan nə gəlmişdir? Nəyə qatmışdınız Batırsız Milletlərindən qabadın o festivalda o qızlar? Niyə onlar üstələrdə zorlayırdınız? Və ya bu tərəfdə, o çocuklar ki, Qəzzədə ölür, ondan sonra qırılır, dünya baxan adam boğuqlanır. Uşaqların başını niyə kəsirsiniz siz? Bu cinayətlər nədir? Ona görə kimsə bu işin rejissorluğunu eləyir, axır üstü açılacaq, o cavabdeh olacaq. Amma Azərbaycanı və Türkiyəni bu savaşa çəkmək, Tehran rejim bunu oynaya bilməz. Çünki niyə Türkiyə Cumhuriyyəti dövlətində? O bünövrə belə qoyulub ki, istər Amerikası olsun, o yana dayanırlar belə onu deyil, NATO-dadır, bir yana dayanırlar Avrupa Birliyinin ehtiyacı var, bir yana çəkilirlər İslam dünyasının ehtiyacı var, bir yana çəkilirlər deyilər ki, bir yandan da Türk dünyası və Türk dövlətləri Türkiyəyə sataşa bilmir.